Aleykümselam ve rahmetullah. Kardeş sual verip biz de sualda biraz edep kaydalarını riayet edemeyip böyle sual vermek olmaz. Ama yine de cevaplandırırım. Sualda buyurur ki Allah Resulü sallallahu aleyhi ve sellemin zamanında ve yaxud da tabiinlerin zamanında elə bir adam olub mu ki namaz kılmasın, şehadet getirsin ve namaz kılmasın. Deyir, belə olsa mən de namaz kılmayanı müsəlman görürüm. Birincisi, bizi sən məcbur eləmirik de kimisə müsəlman görüb kafir görməyi ve sadəcə biz üzərində olduğumuz mənhəci yaşayırıq ve insanları da bacardığımız qədər o yolda o şəkildə irşad edirik. Kim istəyir icabət edir, kim istəyir icabət eləməsin. Abdullah ibn Omar'ın köləsi olub, Abdullah ibn Masud'un köləsi olub namaz qılmayıb, onun kəstiyyəti də yiyiblər. Ama o ki qalıb, bu da elə başa düşürməsin ki, yəni sualdan belə çıxır ki, sanki biz namaz qılmayanlardan xoşumuz gəlir. Namaz qılmamaq ən böyük günahdır şirkdən sonra. Və namaz qılmaq da tohid kəlməsindən sonra ən böyük, ən əzəmətli ibadətdir. Və namaz qılmayan ən böyük əzabı haqq eləyir. Cəhənnəmdə də bu dünyadadır. Lakin Allahın rəhmətinə qalıb, istəsə bağışlayır, Allahın istəyinə qalıb, istəsə bağışlayır, istəsə əzab verir. Çünki şirkdən aşağı olan bir günahdır. Və namaz qılan insanlar ən böyük fəziləti haqq eləyirlər kəlmə-i şəhadətindən sonra. Ya daha doğrusu Allahın rəhmətini haqq eləyirlər. Allahın rəhmətindən sonra da Allah Taala o qullara böyük bir mükafatlar verəcəkdir. Çünki ola bilməz ki, namaz qılan insan onun imanı miskanın zərrəsi qədər olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, cəhənnəmdə elə bir kəslər olacaq ki, onların qəlbində miskalın zərrəsi qədər iman olacaq. Sonra deyir ki, o ədnə, o ədnə, ədnə. Deyir, ondan da aşağı, ondan da aşağı, ondan da aşağı. Yəni, namaz ən böyük ibadətdirsə, necə ola bilər ki, namazı tərk eləyənin imanı xardalın, miskalın zərrəsi qədər olsun və ondan da aşağı, ondan da aşağı, ondan da aşağı. Doğrusu namazı tərk eləyənin yox, yəni namaz qılan. Çünki onlar deyir ki, o cəhənnəmdən çıxarılanlar hamısı namaz qılanlar olacaq. Düzdür, o hədisin əvvəlində namaz qılanlar da gəlir, səcdə yerindən tanınacaqlar və s. Necə ola bilər ki, namaz qılan insan qəlbində onun iman miskalının zərrəsi qədər və ondan da aşağı olsun. Yəni bu mümkün olmayan bir şeydir. Salamu aleykum, rahmetullah. Demək, o Şeyx Albani rahimahullahın gətirdiyi o Abdullah ibn Məsudun mövlasının namaz qılmaması və onun kəsdiyin yeməsi, o əsəri tapa bilmədim. İnşallah indi məndə məktəbə şamilə yoxdur. Məktəbə şamilə olanda onu da tapacam inşallah. Ancaq başqa bir əsər tapdım ki, açıq aşkar dəlildir ki, səhabələr icma eləmiyiblər namazın tərkinin kafir olmasında. O hədis barədə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir vaxt gələcək axır zamanda insanlar yaşlılar olacaq içində, qocalar olacaq. Onlar deyəcəklər ki, bizim ata-babalarımız belə bir söz deyirdi. Lə ilə illallah. Səhabələr soruşur ki, ya Allah rəsul, o söz onlara fayda verəcək, deyir bəli. Demək, Hüzeyfədən əsər gəlir. O hansı ki, böyük səhabələrdən de Şeyx Albani gətirir bunu və səhiləşdirir. Ondan Sıla ibn Zəfər soruşur ki, ondan Hüzeyfə ibn Yəməndən. Deyir ki, onlar deyir, namaz nədir bilmirlər. Onlar nicat tapacaqlar mı cəhənnəmdən? Deyir ki, bəli, çünki onlar lə iləhə illallah deyirlər. Çünki onlar lə iləhə illallah deyirlər. Və Hüzeyfə 3 dəfə bunu təkrarlayır və deyir ki, onlar cəhənnəmdən nicat tapacaqlar. Və bunu 3 dəfə təkrarlayır. Və bu göstərir ki, yəni səhabələr icma eləmiyiblər. Hansı ki, Hüzeyfə radiyallahu anhı, açıq aşkar, yəni insan tövhidi ilə cəhənnəmdən nicat tapmağını göstərir. Amma qaldı ki, sual verənin deməsi ki, səhabələrdən mənə bir nəfər gətirin ki, namaz qılmayıb. Səhabə təsəvvür olunmaz axı, namaz qılmasın. Yəni, səhabə ən şərəfli insanlardır. Namaz tərk eləmək ən böyük günahdır. Necə olsun ki, səhabə namaz qılmasın? Bu mümkün olmayan bir şeydir. Bir də ki, o devirdə nəyinsə olmaması, o demək deyil ki, onun bu günləri olsa, o kim eləsə, o küfürdür artıq. Elə şey yoxdur. Elə günahlar var ki, səhabə devrində olmayıb. Amma bu gün var. Onda deyək ki, küfürdür yox. Yəni, bu qətiyyən düzgün olmayan bir istinbatdır. Elhamdülillah, cümhur alimləri hamıdan yaxşı bilir dəlilləri və səhabə əhdinə daha yaxın olan onlardır. Onlar daha gözəl bilirlər səhabələr nəyin üzərində ixtilaf edib, nəyin üzərində icma ediblər. Hər səhabə icma eləsəydi bir şey barədə, o icmaya qarşı çıxmaq özü düzgün deyil. Yəni, özü cəhalət, səhabə bir şey var da icma eləyibsə. Səhabə bir şey var da icma eləyibsə, o Quran sünnə kimi höccətdir.
Bütün qardaş soruşur ki, xalaya və ya bibiyə zəkat vermək olar. Əgər onlar zəkat verilən siniflərə daxildirlərsə, olar. Amma o ki, qaldı ki, onların bibi və ya xala olmasına görə, onlar, madem ki, onlar sənin himayəndə deyillər. Himayəndə deyillər. Əgər himayəyə götürmüsənsə, onlara vermək olmaz. Yox, əgər sənin himayəndən kənardırlarsa, əlbəttə ki, vermək olar. Yəni, himayəndən kənar o deməkdir ki, onların nəfəqaları sənə vacib deyil. Onların xərcləri sənə vacib deyil. Məsələn, evladların, zövcən, onların xərcləri sənə vacibdir. Ona görə onlara verə bilmərsən. Eləcə də valideynlərin. Qardaş soruşur ki, üzərində xəzri, yəni pullu olmayan balıqların yemək icazəlidirmi? Ümumiyyətlə, qardaşlar, Allah Taala biz üçün hər şeyi halal eləyib. Yer üzündə nə varsa hamısı halaldır. Yalnız şəriət hər hansı bir şeyləri haram elədikdən sonra biz onları yemirik və yaxud da içmirik və yaxud da istifadə etmirik. Hər şey halaldır, əsli, ta ki şəriət onu haram etmədikcə. Balıqlar da hamısı halaldır. Hət əksinə Quran-ı Kərimdə ayə var, Allah Taala buyurur ki, biz siz üçün dənizdən təmiz, gözəl, ləhmən tariyyən deyir Allah Taala. Gözəl ətlər çıxartdı. Aydındır. Halaldır o balıqlar da hamısı halaldır. Sadəcə indi o vaxt bəzi dırnaq arası müştəhidlər onu haram sayıblar İranda filan. Orada da bəzi siyasi səbəblər də var ona. Qardaş soruşur ki, qadın ərindən xəbərsiz kiməsə yardım göstərə bilər. Ümumiyyətlə, qardaşlar, qadın hətta nafilə ibadət, yəni özünə olan nafilə ibadətdə əri narazıdırsa onu etməməlidir. Necə hədis var, Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan eləyir qadın nafilə oruç tutmağa. Ərin icazəsi olmadan. Aydındır. O nəinki ərinin malından, ərinin icazəsi olmadan sədəqə vermək. Yox, əgər öz malından soruşursunuzsa, burada belə, yəni urfda olan, normalda bir sədəqə verirsə, inşallah ki, deməsə də olar. Amma böyük miqdarda verirsə, desə daha yaxşıdır. Desə daha uyğundur ərinə. Allahu Teala əlam. Qardaş deyir ki, biz bildiyimiz kimi namazdan sonra əl görüşüb davamiyyətli şəkildə, yəni bunu insana sanki ibadət kimi edirlər. Salamlaşmaq bidətdir. Lakin mən bəzən elə yerdə namaz qılıram ki, orada onu edirlər. Hətta qardaş da rafizlərdir. Rafizlər siz onların yanında qılmırlar bir yerdə. Amma belə Əhl-i Sünnədən kimsə bunu edirlərsə, o zaman uzaqlaş oradan. Uzaqlaş oradan və özünü göstər ki, sən bu işlə narazısan, razı deyilsən. Amma belə böyründəki adam əlini uzadırsa, heç olmaz. Əlin al, dayı demə, Allah qabul eləsin falan. Deyin ki, əssəlamu aleyküm. Soruşur ki, ata-anasına ağ olanların əməlləri puç olur mu? Xeyr, əməlləri puç eləyən küfürdür, şirkdir. O, bütün əməlləri onlar puç eləyər. Lakin valideynə ağ olmaq ən böyük günahlardandır. Qardaş soruşur ki, Allah Teala Ali İmran sonra 105. ayəsi barədə ki, uzaqlaq bu ki, o kəslər kimi olmayın ki, onlara haqq gəldikdən sonra onlar ixtilafa düşüb parçalandılar. Deyir, burada söhbət kimdən gedir? Orada söhbət konkret qəsd olunan kitab əhlidir, Xristian və Yahudilərdir, lakin ümumən hər kəsə aiddir. Hər kəsə aiddir. Yəni, həqiqətən də haqq gələndən sonra parçalanmaq məzəmmət olunan bir şeydir və Allah Teala onları əzabla hədələyir. Ona görə bizim üçün Allah Teala bəzən kitab əhli misal çəkir ki, onlar kimi olub, onlar əzabı haqq etdiyi kimi siz də əzabı haqq etməyin. Və belə bu bir çox şeylərdən misal çəkilir və həmçində təfriqəçiliyə düşüb parçalanmaq da. Qardaş soruşur ki, İslamda Allah dostluğu varmı? Yəni bir insana deyilir ki, o Allahın dostudur. Elə bir şey varmı? Bəli, əlbəttə ki, var. Uca Allah Teala Qur'an-ı Kerim'de buyurur ki, Ələ inne əvliyə Allah ilə xavfun aleyhim və lə hum yəhzənun. Allahın dostlarına gəldikdə onlara nə bir qorxu var, nə də onlar hüzün görərlər. Sonra buyurur ki, əllədinə hum əmənu və kənu yəttəqun. Onlar o kəslərdir ki, iman gətirib və Allahdan qorxarlar. Və onların elə bil ki Allah dostlarının sifətlərin qeyd edir Allah Taala və həmçinin onları nə gözləyir gözəl əməllər onu qeyd edir ayətin əvvəlində. Lakin bu bilinməyən bir şeydir. Kimin ki barədə vəh gəlib bildirilib ki bu Allahın dostlarıdır falan o başqa. Amma bu günlər biz heç kəsə deyə bilmərik ki falan kəs validir. Vali də yəni övliyanın təkidir. Övliya da valinin cəmi, yəni dostlar deməkdir. Allahın dostlarıdır və yaxud dostudur. Demək olmaz. Yəni bunu demək insanı müjdələməkdir. Dediyimiz ayədə keçən müjdə ilə insanı müjdələməkdir. İnsanın həqiqi iman sahibi, həqiqi təqva sahibi olmağı yalnız Allah Taala bilir. Ona görə demək olmaz. Sanki deyirsən ki, şəhiddir. Bu da qadağandır. Demək ki, məsələn, mömindir. Hansı ki, imanın kamilliyi nəzərdə tutaraq. Olmaz belə insanlar barədə demək. Amma Allahın dostluğu var.
Allah Teala sevdiği insanları, onları dost götürür özünə. Düzünü Allah bilir. Bir soruşur ki, şəriətdə belə bir şey necə baxılır? Mənim girsən dükkana, deyir siftə ver. Və yaxud da siftə falan kəs verdi, yaxşı olacaq, falan kəs verdi, pis olacaq. Bu hamısı batil inanclardandır və kiçik şirk qəbilindən sayılır. Qətiyyən olmaz. Bir soruşur ki, o hədisdə gəlib ki, kim şahdan sonra 4 rükət qılarsa Qədr gecəsinə bərabərdir. Deyir, ondan sonra işarə ratibəsi də qılınır. Xeyr, ondan sonra işarə ratibəsi qılınmır. Əksinə, çox vaxt işarə ratibəsi qılınmalı və bəzən o tərk edilib 4 rükətlə əvəz olunur. Lakin 4 rükət qılınması həmçində həmin o ratibənin də savabını gətirir. Bu barədə bizim 2 dərsdən ibarət olan dərsimiz var. İxlas.com saytında olmalıdır. Qardaş soruşur ki, niyə görə Sad bin Muaz barədə gəlib ki, hədisdə ona görə onun ölümündə ərş titrədi, lakin başqa ondan da fəzilətli sahabələrdə gəlməyib. Ümumiyyətlə, qardaşlar, ən fəzilətli sahabə deyəndə, yəni o sahabə ən üstünüdür sahabələrin, ən xeyirlisidir. Lakin elə sahabələr var ki, elə bir əməl var ki, o onda ondan üstündür. Aydındır. Yəni elə sahabə var ki, məsələn, Əbu Bəkirdən çox həcc edib, Ömərdən çox həcc edib. Əlbəttə bu yöndə ondan fəzilətlidir. Amma umumən o sahabələr üstündür. Amma Sad bin Muazın da elə bir əməlləri, elə bir iman yəqinliyi olub ki, onda Peyğəmbər sallallahu aleyhi ve sellem elə bir şəkildə sadiqliyi olub ki, bəli, Allah Teala o fəziləti yalnız ona verib ki, onun ölümündə ərş titrəyib. Allah Teala aləm. Həmçinin qardaş soruşur ki, Sələfi əqidəsi ilə Maturidi və Aşari əqidəsi arasında olan fərqlər nədir? Fərq odur ki, ad və sifətlər məsələsində fərq var. Onlar təvilə gediblər, yəni fəlsəfə mənhəci ilə təvilə gediblər və beləcə Allah Teala bir neçə sifətlərin inkar edirlər. Və həmçinin də iman məsələsində də murciə etiqadındadırlar, həm Maturidilər, həm Aşarilər. Öz aralarında da çox cüzi şeylərdə fərq var. Təxminən 12, ya bilmirəm neçə şeydə fərqləri var. Onu inşallah baxıb dəqiqləşdirib deyərəm bir vaxt. Məndə bir material olmalıdır onların arasında fərq barədə. Və çox şeydə fərqləri var. Hətta şeyxlərin birindən soruşanda ki, Maturidi və yaxud Aşarilərlə Sələfi arasında fərq nədir? Deyir ki, fərq çoxdur, fərq deyil. İttifaq ondadır ki, onlar sahabələri söymürlər. Yəni çox şeylərə hara baxırsan görürsən ki, doğrudan da mənhəcləri xarabdır. Aleyküm selam ve rahmetullah ve berekatuhu. Kardeş soruşur ki, insanlar içinde bazıları var ki, deyirlər ki, sənə qurban olum. Belə demək ki, olar. Bu sözdə təfsilat var. Təfsilat var. Əgər o deyən qəsd edirsə ki, yəni mənim canım, ruhum sənədir, sənədir. Bu ayənin əksi nədir? Allah Teala nə buyurur? Peyğəmbər sallallahu aleyhi ve sellemin haqqında ki, Qul inna salati və nusuki və məhyayi və məməti lillahi rabbil aləmin. De ki, mənim namazım da, qurbanım da, həyatım da və ölümüm də aləmlərin Rəbbi olan Allah içindir. Bu yöndən ziddir. Yox, sənə fəda olsun. Bu kimi yollardan işlətmək olar. Bu niyyətlə. Buna dəli Rasul sallallahu aleyhi ve sellem Sad ibn-i Vakkasa deməsi ki, Uhud döyüşündə fədəkə bi əbi və ummi. Sənə atam anam fəda olsun. Bu yönlə işlətmək isə icazəlidir. Düzün Allah bilir. Aleykümselam və bərəkətuhu. Qardaş soruşur nəzir barədə, nəzir etməyin hökmü barədə. Allah Teala möminləri tərifləyəndə deyir ki, onlar dilin öz nəzirlərini yerinə yetirərlər, nəzirlərinə vəfalı olarlar. Deyir, qardaş deyir, nəzir qadağanıb. Yox, qardaş, nəzir ibadət, əzəmətli ibadətlərdəndir. Lakin o etmək qaydası var. Nəzir odur ki, Allah üçün nəyisə etməyi deyirsən, sənə vacib olmayan bir şeyi özünə vacib edirsən. Aydındır. Bu gözəl əzəmətli ibadətlərdəndir. Lakin bunu şərt qoşub demək olmaz. Belə eləmək bəyənilmir. Demək ki, Allahım mənim, məsələn, oğlum əskərlikdən gəlsin, sağ-salamat qurban kəsərəm. Kəs, ancaq ki, oğlun gəlməyini gözləmə. O gözləmək artıq şərt qoşulmadır. Yəni, bu xoşa gəlməz bir əməldir. Amma ki, Allahdan qeyrisinə o sözsüz ki, artıq o şirkdir. Böyük şirkdir, özdə Allahdan qeyrisinə nəzir eləmək. Düzün Allah bilir. Aleykümussalam və rəhmətullah. Qardaş soruşur ki, şah namazının sünnətindən sonra 2 rükət gecə namazı, sonra 5 rükət vitri qılmaqda heç bir problem yoxdur. Xeyr, qardaş, icazəlidir. Gecə namazı şərt deyil ki, gecənin 1/3-də qılasın. Və yaxud da şərt deyil ki, yatıb ayılıb sonra qılasın.
Aydın, bunlar ünsiyyətdir. Sadəcə onlar bəyənilən əməllərdir ki, yatıb sonra qalxıb qılasan. Ondan da daha əfsəl, yatıb sonra gecənin üçdə birində qalxıb qılasan. Bunlar daha əfsəldir. Aleyküm səlam və rahmatullahi və bərəkətuhu və məqfirə. Qardaş soruşur ki, bir qardaşdan pul götürmüşəm, mənə şərt qoşub verəndə ki, pulumu dollarla qaytarasın. Yəni, dollarla verir, dollarla da qaytarasın. Qardaşın belə manatla verib onu, lakin deyib ki, mən bunu bir dollarla hesablayıb verirəm də sən, dollarla da qaytararsın. Elə bir ki, deyək 100 manat verib, deyib ki, 100 dollar qaytararsın. Təxmin edək ki, 100 manatı bax 100 dollar etdə, məsəlçin. Belə başa düşdüm sualı. Əgər belədirsə, indi dollar qalxıbsa, dollar qalxmıb, daha doğrusu, əgər manat düşübsə, dollar ona nisbətən yüksək görünürsə, sən elə qaytarmalısan. Çünki əl-müslimuna indi şurutihimiz, Rasul sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanlar öz şərtlərinə görədir. Öz şərtlərinin yanındadır. Şərtə görə verməlisən. Qaldı ki, sən bu ziyana düşürsən, bu Allahın qədəridir də olur. Görürsən, Allah tar insanın malları ilə də imtihana çəkir. Yox, hər şərt qoşulmasaydı, sən manatı versiydi. Sən ona yenə manatla qaytarmalıydın. Bu dəfə Allahın qədərinə o İftilə olmuş olurdu, malı ilə imtihan olunur. Beləcə Allah da imtihan edir də. Ona görə faiz haramdır ki, çünki faizdə hər halda verən odur. Amma ticarətdir, belə borclardır. Burada Allah bizim kimsə ziyana düşə bilər. Bu Allah talanın qədəridir. Buna qarşı çıxmamız. Lakin sən o qardaşla danış, deyən ki, bəs dollar həddindən artıq bu günləri çox olacaq da, mən sənə elə qaytarsam. Gəl biraz mənə güzəşt elə, elə mənə ziyan dəysin, nə sənə. Ortaq məxrəcə gəlib qaytarım. Bu daha yaxşı, daha ədalətə yaxındır. Düzün Allah bilir. Yaxşı olar başqa qardaşlarla məsləhətləşin. Aleykum salam və rahmatullah bərəkət. Qardaş soruşur ki, bəzi hökumət tərkibində olan təşkilatlarda və yaxud şərikətlərdə bəzi mallar olur ki, məsələn, onlar skladda olur, ambarlarda. Görürsə, orada rəis, ambarçı və yaxud başqası oradan bir rampa götürür, biri nə bilim əlcəyə götürür, biri batinka götürür, geyinir, biri nə bilim nə isə aparır evinə və yaxud digər əşyalar. Deyirəm, bu hamı bilir ki, bunlar götürürlər də. Bunlar o anda spisata yazırlar və yaxud da güya ki, harasa işləndi, getdi. Bu nə dərəcədə doğrudur? Olmaz qardaş, bu da oğurluqdur. Oğurluqdur. Məhər bizim əlimizdə dövlətdən oğurluq eləməyin halal olmasına istisnavi bir dəlil varmı ki? Yoxdur. Əslində, bu daha da böyük, bu daha da bunun oğurluğu pisdir. Bunun oğurluğu daha da pisdir. Biri var, sən gedirsən, kiminsə malını oğurlayasın. Biri var, sənə etibar olunandan sonra oğurlayasın. Burada həm xəyanət var, həm də oğurluq var. Daha şiddətlidir. Həm də o xalqın malıdır. Nə olsa, rəis kimdir ki? O rəis vəzifə daşıyır. Mən rəis orada hava işləyir. Yoxsa rəisin atasının malıdır. Rəis orada maaş alır ona görə. Onun qoruduğuna görə. O da qorumaq əvəzinə götürür, oğurluyur, yaxud paylayır. Buna heç kimin ixtiyarı yoxdur. Düzün Allah bilir. Aleyküm salam və rahmatullahi və bərəkət. Qardaş soruşur ki, evdə ananın, bacının və yaxud da qızın işlətdiyi qızıl əşyalarına görə onlar zəkat düşür, yoxsa düşmür. Bu barədə elm əhli 3 rəy söyləyiblər və hər üçünün də səhih hədislərə sökənərək deyiblər. Hər üçü də. Demək, birinci rəy odur ki, hamısı çıxartmalıdır. İşlənmənə də, yatır olana da. Yəni, işlənənə də ziynət əşyası kimi olaraq və yaxud da yatır olana da hamısına çıxartılmalı. Dəlil odur ki, Rasul sallallahu aleyhi ve sellem Ayşənin qulağında görəndə deyir ki, məhər bunların zəkatını çıxartmışsan. İkincisi deyirlər ki, düşmür. Düşmür. Üçüncü rəy odur ki, bir dəfə çıxarılmağı kifayətdir. Bir dəfə çıxarılmağı kifayətdir. Çünki bu üçüncü rəy daha racihdir. Niyə görə? Çünki bütün hədisləri cəm eləyir, o hökum ondan çıxardır. Belə bir necə ki, usulda qayda var ki, Əl-cəm'u vəl-i'məlu əvlə minət-tərki vəl-ihmal. Cəm eləmək, hamısına əməl eləmək, tərk eləyib, səhlənkarlıq göstərməkdən daha əvladır, daha üstündür. Ona görə üçüncü ilə daha güclüdür ki, bir dəfə verilsə artıq kifayətdir, düzün Allah bilir.